Yani bize onunla da müraciət edirlər ki, mən 5 dəfə 6 dəfə abort elətdirdim, amma indi hamilə qala bilmirəm. Biz bunu müayinə eləyəndə baxırıq ki, hə, aşırma sindromu yaranıb. O aşırma sindromu alimin adına uyğun olaraq qoyulub. Bunu ya birinci histeroskopundan aşağıdan, histeroskop alətindən uşaqlıq yolu genişləndirilir ki, daxil olur matkanın içəri qatına. Burada həmin bitişmələr sərbəstləşdirilir. Daha sonra spiral yerləşdirir. Çünki bu çoxsaylı abortdan sonra aybaşı olmamaqda olur. Çünki endometri qatı nazikləşirsə, bayaq vurğuladığım kimi. Bunu biraz müalicə eləmək üçün, yəni biraz önləmək üçün, endometri qatını biraz özünə gətirmək üçün, bərpa etmək üçün biz spirali, uşaqlıq daxilində spiral yerləşdiririk ki, aybaşı görsün pasientimiz, belə deyək.